Gündəmə aid ən son xəbərləri Xəbər Bucağı kanalından əldə edə bilərsiniz. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Şəmkir rayonunda ağır yol qəzası baş verib. Mətbuat Az Qafqaz İnfoya istinadən xəbər verir ki, rayonun Şiştəpə kəndi ərazisində Toyota markalı avtomobilinin qəzaya uğraması nəticəsində sərnişin 1996-cı il təvəllüdlü Elbəy Həsənov vəfat edib. Sürücü müxtəlif dərəcəli xəsarətlərlə xəstəxanaya yerləşdirilib. Bildirilir ki, vəfat edən E. Həsənov polis baş leytenantıdır. Ailəli olan E. Həsənov Şəmkir rayon polis şöbəsində sahə müvəkkili vəzifəsində çalışırmış. Faktla bağlı cinayət işi açılıb, araşdırma aparılır.